Yeni bir vlogumdan hər birinizi salamlayıram dostlar. Kanalıma hoş gəlmisiniz. Bu mənim bugünkü sifarişimdir. Artıq hazırdır. Gecədən hazırlamışam. Şokoladlı və qaymaqlı kremlən belə bir tort istəmişdilər. 2 biskvitdən hazırladım və kənar hissələrini də ulxantı elədim. Tortu təhvil verib gedəsiyəm. Azərpoçta pin kodumun arxası ilə gedirəm. Demək qızlar 2 aydır ki artıq mənim pin kodum gəlib çıxmır və bu da məni çox məyus edir. Yenə də gedirəm görək necə olur. Artıq geri dönüş edirəm qızlar. Sevindim mi? Sevinmədim. Yenə də məyus şəkildə geri dönürəm. Çünki yenə də alınmadı. Hələ ki 3-cü şansım durur. Görək indi necə alınasıdır. Əgər bu səfər də alınmasa, bilmirəm YouTube-a stop mu, yoxsa davam mı? İnşallah bunu yaşayıb görərik. Bu parçanı məndən xəbərsiz yoldaşım öz zövqünə uyğun olaraq rəngini seçib alıb gətiribdi. Çox sağ olsun. Stulların üzəri tamamilə xarab olub, parçası artıq yırtılıbdı və kraskalanmalıdır. Taxtası rənglənməlidir. Bunun üçün də gedir təmirə. Əlbəttə ki, yoldaşım özü edəsidir. Bütün bunları, kraskasını və parçasını, maçalkasını alıb stulları dəyişdik. Bu da son halı, son vəziyyəti. Əvvəlcə parçasını bəyənməsəm də, amma son halı ilə çox yaxşı oldu deyə düşünürəm. Mən bəyəndim. Və ən əsası da odur ki, təmizlənmiş və yenilənmiş oldu. Qızlar, biraz da sizinlə bu tullantılar haqqında danışmaq istəyirəm. Mənim qarşıma bir video çıxdı və o videonu izlədikdən sonra mən evimdə bir qərar verdim ki, zibil torbamı 2 edim və belə artıq tullantıları, zibilləri, baxın bu kapron qablar ki var, hansı ki bizə İçi boşaldıqda lazımsız olur, onu zibil qabına atırıq. Bu torbanı ayrıca tutdum və bu zibili də bura atmıram. Ayrıca bir torbaya atıram. Məsləhət edərdim ki, siz də belə edin. Çünki buradan gəlir əldə edən yoldaşlar var, atalar, qardaşlar var. Sən nə qədər yığasan ki, biri 100 qram gəlmir. Nə qədər yığasan ki, bir 5 manat pul olsun. Bu arabaya da o bir şey getmir. Yenə də havanın olsa 40 qəpik, lambirimin 40 qəpikdir. Onu da kim tulluyor ki? Tullanmırlar. Onu da yığılan maşının dalına aparır, özləri deyir ki, benzin puludur, 500 manat artıq qazanır. Yəni, yoxdur, olsa, bunu kilosu bu dəftər kitabı, tullantı şeyləri. 6 qəpik, 5 qəpik. Nə qədər yığarsan ki, bundan 500 manat pul qazanırlar.
üstündən iyi gələndə özünü özünə nifrət edəcəm. Bu nədir? Cəmaat tökür ora, amma kimsə gətirir tökür ora, sən onu götürürsən. Yoluna gəlib kimsə yandan keçəndə eləyir. O xəbəri yoxdur, əziyyət çəkib gəlir. Dostlar, bu video mənim qarşıma təsadüfən çıxdı və bu videonu izlədikdən sonra çox düşündüm, çox məyus oldum. Qardaşımızın sözlərində həqiqət var, bir gerçəklik var. Söylədiklərinə diqqət yetirsəniz, inanın ki, onun söylədikləri məni yerdən yerə vurdu. Və mən insanlığımdan çox utandım, həqiqətən də belə olmaz. Rüzünü verən Allahdır, düzdür. Amma 10 veribdirsə, nə olar ki, onun bir mislini biz yeməyək, onu paylayaq. Olmaz axı, yəni orada diqqət edin nəyi deyir ki, bəzi imkanlılar var ki, kartonu da satır, adi evdən çıxan tullantını da satır, onu kiməsə hədiyə eləmir, onu satır ki, benzin pulu olsun. Axı, sənin ona ehtiyacın yoxdur. Düzdür, mən də elə imkanlı bir insan deyiləm. Amma ki, bu videonu izlədikdən sonra utandım həqiqətən də. Ki, necə ola bilər ki, mən bunu düşünməmişəm. Yəni, imkanım olmasa da, amma ya şükür, min şükür ki, Allah Taala mənə düşüncə verib, əl verib, ayaq verib. Yəni, mən ola bilməzm ki, bu tullantı əşyaları bir qaba yığıb, ayrıca şəkildə bulaşdırmadan bir kənara atam. Edə bilmərəm mi? Bunun üçün də mi pul lazımdır? Xeyr, bunun üçün sadəcə olaraq düşüncə lazımdır. Və mən bundan sonra zibil torbamı, tullantı əşyaları ayrı yığmaq üçün ayıracam. Çünki ən azından bunu edə bilərəm. Ən azından mən bunu edə bilərəm və siz də edə bilərsiniz, dostlar. Yəni, Allahım bir, yox, beş veribsə, onun birini mütləq şəkildə kimlərəsə vermək lazımdır. Amma edə bilmirsənsə, heç ümumi ən azından insanlığımız olsun. Bax, belə şeylərə diqqət yetirək, fikir verək, düşünək. Mən inanıram ki, bu videodan sonra mənim əziz bacılarım, vlogger qızlarımız belə edəcəklər. Onlar da tullantı üçün ayrıca bir torba tutasıdır, ayrıca bir salafan tutasıdır, ayrıca bir qab tutasıdır və bunu insanlara çatdırmağa çalışasıdırlar. Paylaşmaq gözəldir, bölüşmək gözəldir, dindən imandandır, dostlar. Bugünlük məndən bu qədər. Pomidor yumurtalıq və pomidor tutmasında linkini açıqlamada yerləşdirəcəm.